Молодец, Əli, молодец, Əli. Qəşəng. Hərəkətini görüb. Astaca həfif şəkildə topu. Ali Mahmudov. İncə zərbə. Hesab tərəfə. Əhməd Əhmədlini də geridə qoyur Qarabağ komandasının oyunçuları, amma Həsən Samiroğlunun müdaxiləsi var. Gedər. Alınmadı. Ammar açıl da boşluğa. Əhsən, Əhsən, Əhsən. Son anda kritik müdaxilə edir. Boş qapıdan çıxarılır topu Zamiroğlu. Ali Mahmudov. Həsən Zamiroğlu müdafiə arxasına planlaşdırmış ötürmə ünvanına çatmır. Sağ cinaha ötürmə edir. Həsən Zamiroğlu. Osman Hüseynoğlu oynayır. Yunus Əliyev sol cinahda açılıb. Qayda sol cinaha Həsən Zamiroğlu. Məhəmməd Əli Hacızadə ilə oynadı. Yusuf Qasımlı sol cinaha ötürmə Həsən Zamiroğlu. Cahangir. Zamiroğlu sağ cinaha Cahangir Cəfərlini yaxşı gördü. İçəriyə doğru ötürmə. Osman Hüseynov və bununla da iş bitir.